Salam İradə xanım. Bu aydın, NTK aydın məni məhkəməyə verib ki, cüya onu NTK sədrliyi vəzifəsindən mən qanunsuz olaraq uzaqlaşdırmışam. İndi məhkəmədən tələb edir ki, onu NTK sədrliyinə bərpa eləsin. Sabah məhkəmədə artıq Fəxrəddin bəy məni təmsil edəcək məhkəmədə onun üçün sənədlər hazırlamaq lazımdır. İlk növbədə də bu sənəd olmalıdır, rəyasət heyətinin protokolu, hansı ki bunun deməli, partiyadan çıxarılması ilə əlaqədar olaraq olan protokoldan çıxarış. Sakit. Hə, deməli, Saqifin dəfələrlə olan söhbətlərindən sonra o nəticə çıxarmayıb, sonra rəyasət heyətində müzakirə olunub, onun deməli, fəaliyyəti nizamnaməyə bəndlərini dəqiqləşdirmək lazımdır. Partiyanın siyasi xəttinə tamamilə zid, prinsiplərinə zid fəaliyyətinə görə partiya üzvülüyündən xaric edilib, özünə də bu barədə məlumat verilib, nəzərə alınıb ki, ondan dəfələrlə söhbətlər aparılıb, amma bu söhbətlərin heç bir faydası olmayıb. O məqsədli şəkildə hökumət tərəfindən ələ alınıb, öz məqsədləri üçün partiyanın siyasi xəttinə zid bir siyasət aparıb. Bəzi detalları Məhəmməd Məcidli daha yaxşı bilirdi. Ondan deməli öyrənə bilərsiniz. Saqif bəy də, mən özüm də şəhərdən işin tərsliyindən kənardayam. Deməli Saqif də bilir. İndi o protokolun özündə hazırlamaq lazım olacaq. O tarixləri Saqif və Məhəmmədlə dəqiqləşdirə bilərsiniz. Ətraflı protokol da hazırlanmalıdır. Ondan dönə-dönə Saqif bəy söhbət aparıb. Bu partiyanın nizamnaməsinə, siyasi xəttinə zid mövqeydən daşınmağa çağırıb, amma dəfələrlə olan söhbətdən sonra o mövqeyini dəyişməyib. İndi hələlik lazım olan o çıxarışdır. Rəyasət heyətinin, deməli, iclasının protokolundan çıxarış. Aydın Kərimovdur da, səhv eləmirəmsə, Aydın Kərimovun AXCP sıralarından xaric edilməsi haqqında AXCP rəyasət heyətinin filan tarixli iclasının protokolundan çıxarış. O çıxarış qaydasını bilirsiniz, çıxarışı hazırlayırsınız, deməli imzanı da Nurəddin müəllimdən özünüz eləyin də, indi Eldar iştirak eləmir tədbirlərdə və bu iş üçün də uyğun adam deyil. Ona görə iclasın, həmin iclasın katibi elə özünüz olarsınız və Nurəddin müəllim də məclisin sədri kimi, iclasın sədri kimi təsdiq eləyər bunu, sabaha bu hazır olsun. Daha doğrusu, bugün olsun ki, sabah Fəxrəddin bəy onu məhkəmədə təqdim eləyə bilsin, sadəcə nizamnamiyə baxıb onu hazırlamaq lazım. Mən ümid edirəm ki, bu işi siz bacararsınız da. Hal-hazırda. Sağ olun.